Salam. İndi SQL-də case ifadəsinə baxacağıq. Nə isə select eləyərkən, update eləyərkən və ya insert eləyərkən, birisə də nə şərtə uyğun fərqli-fərqli şeylər eləmək lazımdırsa, biz case istifadə edə bilərik. Ər başqa bir proqramlaşdırma dili bilirsə, orada switch case olur. Yəni bəzi dillərdə switch case olur. Switch case-ə oxşar bir sintaksisdir. Yazılışı belədir. Bir case yazırıq, ən axırda bir end ilə bunu sonlandırırıq. İçində də yazırıq ki, məsələn, when şərtimiz olanda, nəsə şərt olanda, yəni then nə olsun. Sonra ikinci bir şərtimiz olanda, can nə olsun? Ən axırda da heç bir şərt ödənmsə, else onda nə olsun? Onda ən son yazırıq. İndi yani belə tam başa düşülməyə bilər. Nümunə kimi bu book table-ni istifadə edəyəm, nə sə yazaq? Deyək ki, belə bir şey eləyəcəm. Select deyəndə ulduz ilə bütün sütunları götürürəm. Sonra vergül yazıb əlavə bir sütun da eləmək istəyirəm, yazmaq istəyirəm. Məsələn, burada yazılsın baha, orta və ucuz. Kitabın qiymətinə görə dəyərsin bu. Yəni mən bu sözü bura yazdırmaq üçün select eləyəndə görə bilmək üçün bir şərtlə yoxlamalıyam kitabın qiyməti mənim təyin elədiyim aralıqlara görə hansına uyğun gərsə ona uyğun sözü yazdırmalıyam. Bu formada icra etsəm ən sonuncu sütunda baha sözünü görürük. Bütün kitablar üçün baha yazıldı. Amma dediyimiz kimi şərta uyğun bir şey olsun deyə belə eləyəcəyik. Bu case n yazdığımız şeyi bura yazırıq. Məsələn şərt qoyuram ki əgər kitabın qiyməti 150-dən bahatsa ya da 150-dən çoxdusa bu olsun baha. Yəziram ki price öyrətsə 150-dən. Zə, burada bir statement ifadə yazırıq. Mənə təkcə baha sözü lazımdır. Elə bura baha yazıram. Belə fikirləşmək olar ki, əgər bu şərt ödənirsə, mənə burdan baha sözü qaydır. Elə ki başqa heç nə yazmadan bu formada icra edeyim. Yəni bir dənə Venn var, hətta S belə yazmamışam. S olmayınca nə olur? Elə ona baxmış olaq. Baxın boş olur, nal olur. Bu kitabın qiyməti 125-dir. Bu şərtə düz gəlmir. Ona görə baha sözü qaytmadı. Onu görüb boş oldu, nal oldu. Amma 125-dən böyük olanlarda baha yazıldı. Daha doğrusu 150-dən böyük olanlarda baha yazıldı. İndi mən bu şərtlərimi artırıb yenə yazıram ki, nə vaxtsa kitabın qiyməti 100-dən böyükdüsə Onda mənə orta sözü qayıtsın. Yəni qiyməti orta imiş bunun. Bunu da yoxlayaq. Burada orta yazıldı, baxa yazıldı. Digərlərində amma hələ də nal olub. Burada bu, Venzen yazandan sonra vergül ətdir yoxdur bu. İndi yenə yazıram ki, price nə vaxtsa 50-dən yuxarı olanda onda yazılsın ki ucuz. Baxın, orta baha ucuz belə gəlir, amma nal var. 50-dən aşağı olan da var imiş. Onda da yazıram ki else, yəni yuxarıdakı şərtlərdən heç birinə uyğun gəlməyən nəsə bir şey olsa, onda da olsun çox ucuz məsələn. Belə baxsaq görürük ki bütün kitablarımda bu formada nəsə bir şey yazdıq. Hətta burdan belə az yazaq. Burada no column yazıp üstünün adı yoxdur deyə, məsələn, price type deyə bir şey uydurdum özümdən. Burada price type yazıldı indi. Bu ən sadə şəkildə keyz aid bir nümunə idi. Burada zendən sonra adi string yox, başqa bir hesablamada eləyə bilərik. Yəni nəsə bir statement yazmaq lazımdır. Bu tək bir string olmaq məcburiyyətində deyil. Tez bir dənə o nümunəyə baxaq. Məsələn, yenə yazıram əməli bu table-da select ulduz ya da ulduz yazmayım çox yer tutmasın. Book name olsun, price olsun. Mən də istəyirəm ki, əgər mənim kitabımın qiyməti, məsələn, 100 manattan aşağıdsa, mən kitabın qiymətini qaldırmaq istəyirəm. Və hesablamaq istəyirəm ki, 100 manattan aşağı olan bütün kitablar 10% alışdıq olsun qiyməti. Bunu da belə eləyəcəm. Yenə üçüncü bir sütun kimi burada nəsə yazmalıyam. Axı vergül qoydum və case yazaram. Sonra end yazıram sonlandırmaq üçün. Bu ikisinin ortasına da yenə yazıram. When price-ı kiçik olan da 100-dən when hesablıb mənə nə sə qaytarsın bu? 10% baha qiymət hesablamaq üçün də adi riyazi hesablamadı yazıram price üstəgəl, yəni indiki qiyməti üstəgəl price-ın 10%. 1/10. Bunu da mötərizədə yazaq. Yenə yazıram as new price. Sütun adı kimi də belə bir şey görünsün və icra eləyək baxaq. Baxam belə bir şey oldu. Qiyməti 100-dən böyük olanların yeni qiyməti hesablanmadı. Amma ucuz olanlar, yəni 100-dən aşağı olanlar üçün artıq yeni qiymətimiz var. Mən bunları götürüb kitabların qiyməti kimi istifadə edə bilərəm. Bu ev dedik ki, biz case ifadəsini insertdə, updatedə də istifadə edə bilərik. Insert üçün də keçici bir nümunə yazım. Əvvəlcə yenə bütün kitablarımıza baxaq. İndi belə bir sorğu yazacağam. Biraz mənasız ola bilər, amma sırf case-inizi istifadə edirəm ona baxmaq üçün də onsuz da. Yazıram insert into books idlərimizi, sütunlarımızın adını qeyd edirdik və values. Burdan da istədiyimiz dəyərləri yazırdıq. İndi real kitabada yazmayacağam, təkcə test-test yazacağam. Bir də bu price range-i biz hesablama ilə case ilə yazacağıq. Deyək ki, qiymətə də 111 olsun. Və bura biz nəsə yazmalıyıq axı? Bir price range yazmalıyıq. 111 əslində mövcud rədvələ baxsak, 100-150 aralığına düşür. Yəni mən bura belə yazmalıyəm. Amma biz bildi ki bu case bize nəsə qaytarır. Yəni mən bu dəyəri case-in nəticəsi olaraq da ala bilərəm və bura yazdıra bilərəm. Bunu buradan silirəm hələ ki. Və bura case ifadəsini yazacağam. Deyək ki mən bu qiymətin nə olduğunu belə baxanda görmürəm, bilmirəm. Bir sorğu yazmışam. Kənardan qiymətlər mənə gəlir. O qiymətə əsasən də hesablayıb bu price range-i yazmalıyam. Ona görə belə deyirəm. Yenə buradan yazıram. Case, sonra end. İçində də yazıram when qiymət > 100-dən < 150-dən then mənə gəlsin 100-150. Amma burada mən hələ ki price-ın nə olduğunu bilmirəm axı. Çünki indi insort edəcəm. Elə məndə elimdə qiymət bir şey yoxdur. Deməli yəni, dediyim kimi kənardan bizə qiymət gəlmiş olsaydı, onda indi burada belə yazacağam. Bir dəyişən yaradırıq. Bu isə hələ ki çox önəmlidir. Sadəcə belə fikirləşin ki, mən bu qiyməti hardansa kənardan götürürəm. Yəni 111-i mən bura əllə yazmıram. Hardansa mənə bu price gəlir. Onda burada eləyək. Yəni bu iki sətir sizi çaşdırmasın və bu gələn qiyməti müqayisə edirəm ki, 100-150 aralığındadırsa, onda bu price range olsun string olaraq 100-150. Əgər 100-dən böyük bərabərdirsə, yəni 100 olanda da bu aralığa düşür, 150 olanda da bu aralığa düşür. Və ya sizə necə uyğunsə eləyin. Və qiymət 50-dən böyük bərabərdirsə, 100-dən kiçikdirsə düşsün bu aralığa. Bunu icra edeyim. Əlbəttə bulara da seçib das onu reiz edeyim. Belə bir error oldu. Bu ID-ni də insert etməyə çalışır, ona görə oldu. Bunu hələ ki burdan siləcəyəm çünki avtomatik olaraq bizim yerimizə əlavə olunacaq. Yenidən icra eləyək. Bir də nə sətir əlavə eləmiş olduq. Yenidən bu books table-a baxsaq, görürük ki, bu test üçün əlavə elədiyimiz burdadır. Kateqoriyası da 150-dir. Əgər qiymətimiz məsələn 60 olsaydı, bunu yenə icra eləyim və bir də baxaq. Bu dəfə də ikinci bir test book yarandı. Qiyməti 60. Bu dəfə price range-i 50-100 aralığıdır. Bu formada case istifadə eləmiş olduq. Kezib biz group by da, order by da da istifadə edə bilərik. Əgər yəni, şərtimiz varsa ki, hansısa şərtdə order by da məsələn bir field-ı götürək, bir sütunun adını götürək. Digər şərtdə başqasını götürək, onu da kez ilə yaza bilərik. Yaxşı olar ki, özünüz baxın, istifadə etməyə çalışın. Ümumiyyətlə bu qədər.